Milli Məclisdə elm sahələrində təşkil edilmiş olimpiyadaların qalibləri ilə görüş olub. Gənclər və İdman Komitəsinin sədri Adil Əliyev gənclərin Azərbaycanı ölkə hüdudlarından kənarda layiqincə təmsil etməsinin qürur verici olduğunu deyib. Elm və təhsil sahəsində bacarıqların nümayiş etdirilməsi, yeni uğurlar qazanılmasının vacibliyi vurğulanıb. Görüş iştirakçıları Milli Məclisin inzibati binası ilə tanış olublar, zəfər güşəsinə baxıblar. Gənclərimizi bugün maraqlandıran ölkəmizin istər daxilindəki məsələlər, problemlər, istər xaricindəki məsələlər, problemlərlə bağlı sualları cavablandırıldı. Hesab edirəm, onlar çox razı qaldılar bugünkü görüşdən. Hesab edirəm ki, bu görüşlər gənclərimizin gələcək fəaliyyətində çox böyük stimul yaradır.